Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Gəlin mövzumuza nəzər salaq. Əgər mövzumuza nəzər salırıqsa, burada yazılıb makro təkamülü isbat edən embriyoloji və müqayisəli anatomiya dəlilləri və eyni zamanda müasir sistematika və təkamül. Bu sözlər sizə tanışdır uşaqlar. Yəni, əgər yadımıza salsaq, biz artıq öyrənmişik ki, paleontologiya təkamül haqqında müəyyən dəlillər verib. Və sistematika haqqında da sizin müəyyən bilikləriniz var. Yəni, biologiya başlayanda, 6-cı sinifdə başlayanda artıq sistematikanın siz nə olduğunu bilirdiniz. Və əlavə olaraq, biz artıq 9-cu sinifdə də sistematika haqqında da müəyyən fikirlərə gəlmişik. Gəlin indi burada bir qədər də biliklərimizi daha genişləndirək və yeni biliklər qazanaq ki, bu həyatda bizə lazım olacaq. Sizin kitabınızda belə bir şəkillər verilib və siz onu özünüz aydınlaşdırmalısınız ki, görəsən bunlar nəyi ifadə edir? Və yadınıza salın, paleontologiya nəyi öyrənirdi? Qazıntı halında qalıqları. Və mən bura nəzər salanda bu şəkillərdə nə görürəm? Mən burada görürəm ki, burada müxtəlif canlılar var, bunlar inkişaf eləyiblər, bu onların embrional inkişafıdır. Və yaxud da burada mən görürəm bir toxuma, hər hansı bir canlıya aid olan çox hüceyrəli heyvanın təbii ki toxuması olur. Və burada Volvox koloniyası görürəm. Burada mən görürəm hidra, yəni, və burada iki qatlı bir ruşeyim təbəqələri. Və yaxud da burada nereid görürəm, çox qıllı qurtlardandır, yanında may böcəyinin sürfəsini görürəm. Sizdə mən ilə gəlir ki, belə bir təsəvvür yaranır. İndi mən artıq embrional mərhələləri müqayisə eləyəcəm. Və görəcəm ki, bunlar təkamül üçün hansı dəlilləri bizə verə bilərlər. Və ona görə də biz burada bunlara nəzər salanda nəticə çıxardıram. Deməli, koloniyadan çox hüceyrəlilik yaranıb. Koloniya bilirsiniz ki, bir hüceyrəlidir Volvox, orada ixtisaslaşma yoxdur hüceyrələrdə. Ancaq toxuma yaranandan sonra orada hüceyrələrdə ixtisaslaşmalar gedəcək. Ki, artıq müxtəlif toxumalar yaranacaq, hərəsi bir funksiyanı yerinə yetirəcək. Və yaxud da, əgər biz bağırsaq boşluqları yadımıza salsaq, onların bədəni cəmi iki qatdan ibarətidir. Və bədəni üç qatlı olanlar, onlar öz inkişaflarında bu mərhələdən keçirlər. Deməli, ibtidainin əlamətini təkrar elədilər özündə. Özündən əvvəlki heyvanların əlamətini təkrar elədilər özündə. Və yaxud da, bura nəzər salanda, may böcəyinin sürfəsi qurda bənziyir. Və yaxud da kəpənəyin tırtılını yadımıza salsaq. Onlar artıq bizə deyir ki, mən çoxqıllı qurtlardan, daha doğrusu, həlqəvi qurtlardan başlanğıc götürmüşəm. Deməli, artıq burada biz embriyoloji dəlilləri görürük. Embriyonları müqayisə edirik. Və bu da təkamül üçün, təbii ki, çox böyük dəlillər verir. Bura nəzər salanda biz nə görürük? Biz görürük ki, canlı orqanizm mayalanmış bir hüceyrədən başlanğıc götürür. Yəni, yadınıza salsanız ki, bizim hüceyrə nəzəriyyəsinin müddalarından birini hüceyrə inkişaf vahididir demişdik. Deməli, mayalanmış bir yumurta hüceyrə zigotdur. Həmin zigot artıq bilirsiniz ki, bölünür mitoz yoluna və bu cür getdikcə çoxalmağa başlayır və blastomerlər əmələ gəlir. Və bu blastomerlər sonradan belə bir qatlı forma alır, buna deyirik blastula. Sonra içəri çəkilmə yolu ilə blastula artıq qastrulan əmələ gətirir, iki qatlı ruşeyim təbəqəsidir. Sonra isə onun üçüncü ruşeyim təbəqəsi yaranmağa başlayır, mezoderma yəni yaranır. Sonra isə artıq orqanlar formalaşmağa başlayacaq. Yəni buna biz neyrula mərhələsi deyəcəyik və başlayır orqanlar formalaşmağa. Deməli, əgər çox hüceyrəlilərin hamısında bu proses bu cür gedirsə, deməli, nəticə çıxardırıq ki, təkamül var. Təkamül artıq gəlib müasir devrin canlılarına çatmağa imkan yaradıb. Və artıq əcdadın sanki əlamətləri təkrar olunur. Ona görə də burada bizim gördüyünüz şəkillər, iki görkəmli alimi, filosofu burada siz görürsünüz. Onlar haqqında məlumatı özünüz oxuyacaqsınız təbii ki. Ancaq bu iki alimin
Biz ona görə sizə təqdimatını eləyirik ki, bunlar biogenetik qanun işləyib hazırlayıblar. Və bu biogenetik qanununda nə deyilir? Biogenetik qanununda deyilir ki, orqanizm öz ontogenezində filogenezini təkrar eləyir. Siz bunu gördünüz. Yəni, şəkillər bizə onu ifadə elədi ki, hər bir orqanizm öz inkişafında, öz ontogenezində, yəni fərdi inkişafında filogenezi, yəni əcdadının əlamətlərini təkrar elədi. Və doğrudan da o artıq şəkillərdə biz bu ifadəni gördük. Və yaxud da uşaqlar bu şəkillərə nəzər salanda nə müşahidə eləyirik? Bu şəkillərə nəzər salanda müşahidə eləyirik ki, təkamül nəticəsində orqanlar formalaşa-formalaşa gəlibdir. Yəni, bura nəzər salanda balıq, bura nəzər salanda suda quruda yaşayan, bura nəzər salanda sürünən, quş və məməli heyvan. Xarici örtüklərinə görə fərqlənirlər. Bunlar tənəffüs orqanlarına görə fərqlənirlər. Bunlar ürəklərinin quruluşuna, hətta bilirsiniz ki, qan dövranlarına görə, o qan dövranında hərəkət edən qanın sayına görə fərqlənirlər və beyinlərinin quruluşuna görə fərqlənirlər. Deməli, təkamül nəticəsində inkişaf eləyərək hər bir tipin, hər bir sinfin, hər bir dəstənin, cinsin, növün xüsusiyyətləri formalaşmağa başlayır. Bizə sual versələr ki, təkamüldə biz bu formalaşmanı qeyd eləyirik, ancaq burada ən son, ən birinci əmələ gələn hansı təsnifatı vahin əlamətləridir? Təbii ki, siz deyəcəksiniz ki, ən birinci əmələ gələn, əgər biz heyvanlar aləmindən danışırıqsa, onlarda tipin əlamətləri meydana gəlir, ən son isə növün əlamətləri gəlməyə başlayacaq meydana. Yəni, xorda yaranırsa, artıq bu heyvan xordallar tipinə aiddir. Əgər sonda gəlib biz bunun beynini bu şəkildə görürüksə, deyirik ki, bu mütləq məməli heyvanın beynidir. Çünki qırışlar, yarım kürələr üzərində yalnız məməli heyvanlara məxsusdur. Deməli, embriyologiya bizdə təkamülü isbat eləyir. Bu yalnız heyvanlar aləmində daha nə ilə desələr ki, müşahidə oluna bilir, elə yalnız dediklərimizdirmi? O dediklərimizi əsasən yeni bir burada sxem görürük. Elə dediklərimizin ispatıdır. Yəni, burada biz görürük ki, qurbağanın inkişafında onun çömçə quyruq mərhələsi, yəni sürfə mərhələsi var. Və o sürfə mərhələsində bu hansı xüsusiyyətlərə malikdir? Burada siz bunları görürsünüz. Və yaxud da burada görünən iki qanatlı heyvandır. Bunun inkişafında biz hansı mərhələləri görürük ki, biz deyirik ki, bunlar öz filogenezlərini təkrar eləyir. Onda sizin burada yazılanları belə bir sxem şəklində görürsünüz ki, bu əlamətlər suda qurda yaşayanları bir növ balıqlara bənzədir. Burada olanlar isə həmin o milçək sürfəsini quşlara bənzədir. Deməli, nəticə çıxardırıq ki, burada olan əlamətləri təkrar eləyirsə, doğrudan da bu öz filogenezini təkrar eləyir. Bax, bu bizim bioloji qanuna uyğunluqlarda həmin o gördüklərimizdir. Və yaxud da bitkilər aləmini xatırlayın uşaqlar. Siz bilirsiniz ki, qıcı kimilər onların protalı olurdu, mamırların isə protoneması olurdu. Protonemiya nəzər salanda bu yosunu bənzədir. Buna nəzər salanda heç bir orqanı yoxdur. Rizoidi var. Və bu da yosunların yenə də tallobuna bənziyir. Deməli, onda nəticə çıxardırıq ki, yalnız heyvanlar aləmində yox, bitkilər aləmində də canlılar öz filogenezlərini təkrar eləyə bilirlər. Bu, isbat. Yəni, isbat elədi. Embriyoloji dəlilləri. Amma indi gəlin bura nəzər salaq, uşaqlar. Burada tamamilə başqa bir şəkillər görürük. Bizə sual verirlər. Bu da mı embriyoloji dəlilləri ispat eləyir? Mən bilirəm ki, siz deyəcəksiniz ki, yox müəllimə, biz artıq burada embriyon görmürük. Biz burada tamamilə başqa şəkillər görürük. Və burada biz heyvanların özlərini, yəni bunların yaşlı formalarını görürük. Embriyon yoxdur. Bunların orqanlarını görürük. Onda sual eləsəm ki, sizə uşaqlar, bəs bu bizə hansı dəlilləri ispat eləməyə çalışır ki, bax, mən
bu dəlillərlə təkamülü ispat edə bilirəm. Deməli, biz burada uşaqlar gördüyümüz şəkillərdə bizə artıq müqayisəli anatomiya dəlilləridir. Müqayisəli anatomiya bəs nəyi öyrənir? Müqayisəli anatomiya müasir devirdə yaşayan canlıları bir-biri ilə müqayisə eləyir və ondan təkamül nəticəsi çıxardır. Gəlin, nəzər salaq. Burada biz paxlalı bitkinin, deyək ki, noxudun bığcığını görürük, kaktusun tikanını görürük və burada həşərat yeyən bitkidir, onun tutucu yarpağını görürük. Və bizə sual versələr ki, bunlar hamısı niyə burada belə düzülüb? Uşaqlar, bunların hər üçü yarpaqdır. Yəni, bura bir əlavədə, əgər bu yarpağı götürsəm, görürsünüz də bu tamam yarpaqdır. Amma burada olan bığcıq da yarpaqdır. Kaktusun tikanlarının çoxdan bilirsiniz ki, yarpağın çevrilmiş formasıdır. Və həşrat yeyən bitki, deyək ki, burada milçək tutan görünürsə, onun da baxanda yarpaq formasındadır və yarpaqlarının çevrilmiş şəklini görürsünüz. Deməli, bunlar hamısı eyni orqandır. Uşaqlar, forması müxtəlif olub. Ancaq mənşəyi eyni olan orqanlara siz deyəcəksiniz homoloji orqanlar. Yəni, burada biz bitkilərdə homoloji orqanları gördük. Amma yadınıza salın, üzümün bığcığı var, qarpızın bığcığı var, göyəmin tikanı var. Biz onları bu orqanlarından, yəni yarpağın şəkilini dəyişmiş forması kimi götürə bilirikmi? Yox, siz mənə deyəcəksiniz ki, müəllimə xeyr, onlar gövdə mənşəlidirlər. Onda eyni funksiyanı yerinə yetirən, təkrar eləyirəm, eyni funksiyanı yerinə yetirən, ancaq mənşəyi başqa olan orqanlar analoji orqanlardır. Misal üçün, mən burada kaktusun tikanının yanında göyəmin tikanını götürsəm, buna deyəcəyik, onlar analoji orqanlardır. Və yaxud da ki, burada mən bu bığcıqla, yəni noxudun bığcığı ilə üzümün bığcığını götürsəm, bunlar eyni funksiya yerinə yetirirlər. Amma biri gövdədir, biri yarpaqdır. Deməli, buna biz deyirik analoji orqanlar. Və yaxud da heyvanlar aləmində homoloji orqanlar, analoji orqanlara təsadüf etmək olarmı? Gəlin şəkillərə nəzər salaq. Onda biz burada insan əli görürük. Suda qurda yaşayan heyvanın ön ətrafını görürük. Burada biz quş qanadı görürük. Burada biz delfin deyək ki, ətrafı görürük. Burada biz hər hansı sürünən heyvanın ətrafını görürük. Nə görünür burada? Burada mən nəzər salanda rənglərə fikir verirəm və burada eyni rənglərdə müxtəlif hissələr görünüb. Uşaqlar, bunların hamısı ön ətrafdır. Bunların sümükləri eynidir. Bazu, pəncə, sait deyirik. Amma hər biri öz formasını nisbətən dəyişib. Deməli, əgər biz bunlara nəzər salsaq, bu orqanlara biz deyəcəyik homoloji orqanlar. Çünki bunların hamısı ön ətrafdır. Ancaq gəlib bura nəzər salanda, burada kəpənəyin qanadı görünür və quşun qanadı görünür. Uçmağa xidmət edirlər. Amma bunlara biz homoloji orqan deyə bilərikmi? Yox, uşaqlar. Bu artıq analoji orqanlardır. Siz bilirsiniz ki, quşun ön ətrafı qanada çevrilib, amma kəpənəyin qanadı dəri çıxıntısıdır. Deməli, eyni funksiyanı yerinə yetirən, amma mənşəyi müxtəlif olan orqanlara isə biz deyirik analoji orqanlar. İstər bitkilər aləmi olsun, istərsə də heyvanlar aləmi olsun. Bax, bu orqanizmlərin yetkin formalarını müqayisə eləyib təkamül nəticəsi verir bizə. Və siz sual verə bilərsiniz. Müəllim, bəs bu nəyi göstərir? Onda biz deyirik ki, bu hadisə konvergensiya adlanacaq. Yəni, burada nə müşahidə olunur? İxtiozavr qədim sürünən olub, balıq suda yaşayır, delfin də suda yaşayır. Bu sürünəndir, bu balıqdır, bu məməli heyvandır. Deməli, bu üçünün, fikir verirsinizsə, suda yaşaması onların formalarını eyniləşdirib.
Deməli, onda biz nəticə çıxardırıq ki, eyni mühit şəraitində əgər müxtəlif siniflərə, müxtəlif dəstələrə deyək, aləmlərə deyək, hansı ki təsnifatı vaidlərə görə fərqlənir. Onlar oxşar xüsusiyyətlər qazanırlarsa, biz bu hadisiyə deyirik konvergensiya. Siz divergensiyanı bilirdiniz, əlamətlərin ayrılması. Bu isə əlamətlərin oxşarlığıdır. Buna deyilir konvergensiya hadisəsi. Bax, bu da bizə təkamül ispat edir ki, orqanizmlər yaşadığı mühitə uyğunlaşıb formalarını o mühitə uyğunlaşdırırlar. Bizim hal-hazırda müqayisəli anatomiyada təkamülü ispat edən dəlillərdən biri də rudimentlərdir. Rudiment artıq bilirsiniz ki, qalıq halında qalan orqanlara deyilir. Bu orqanlar nələrdir? Kivinin qanadı var, uça bilmir. Və yaxud da balina kimilərdə arxa ətrafların qalığı, yəni qurşaq sümükləri görünür. Və yaxud da ilanların bir qismində, deyək ki, anakondalarda qurşaq sümükləri qalıb. Halbuki ilanların bilirsiniz ki, ətrafı yoxdur. Deməli, bu bizə nə ispat eləyir? Təkamül nəticəsində onlar hansı canlılardan yaranıbsa, onların əlamətləri qalıq halında qalıb bunlarda. Və yaxud da bu quşdur, amma uça bilmirsə, onun qanadı qalıq formasındadır. Biz bunlara deyirik rudimentlər. Rudimentum sözünün mənası ilə qalıq mənasını verir. Uşaqlar, eyni zamanda təkamülü ispat eləyən, yəni müqayisəli anatomiya dəlillərindən biri də atavizmlərdir. Atavizm uzaq əcdad mənasını verir və burada siz nə görürsünüz? Burada biz görürük ki, uşağın quyruq nahiyyəsi inkişaf eləyib və yaxud da insan tamamilə tükörtüyünə malikdir. Bunun özü göstərir ki, insanlarda tükörtüyü və yaxud da onurğanın quyruq şöbəsi rudimentdir. Onun büzdümə çevrilməsi məlumdur sizə. Deməli, əgər bunlar inkişaf eləyirlərsə, o rudiment orqanlar əcdadın əlamətini təkrar eləyir. Deməli, artıq burada biz görürük ki, təkamüldə müqayisəli anatomiyanın rudimentləri, atavizmləri də doğrudan da bizə dəlil verir, deyək ki, canlılar bir-birlərindən yaranıblar. Uşaqlar, eyni zamanda təkamülün ispat olunmasında sistematika elminə də biz müraciət edirik. Siz artıq sistematik vahidləri bilirsiniz və həmin sistematik vahidləri müqayisə eləyəndə bitkilər aləminə, heyvanlar aləminə aid olanları seçmisiniz, bilirsiniz siz. Hətta onların fərqini də görmüsünüz. Və burada biz nə görürük? Tip bölünür siniflərə, sinif dəstələrə, sonra fəsilə, sonra cins və ən nəhayət növ əmələ gəlir. Və siz bilirdiniz ki, təsnifatı vahidi yaradanlar, mən qeyd elədim ki, misal üçün yadınıza salsanız, Linney'i yadımıza salsaq, Lamarck'ı təsnifatı vahidlər yaratdılar, amma Darwin'ə qədər o uğurlu olmazdı. Bu təsnifatı vahidlərdən istifadə olunur və bunlar getdikcə sayları artmağa başlayır. Deməli, bunlar yığcamlaşıb, nəhayət gəlib tipləri verirlər və burada da biz bir təkamül görürük. Amma bu təkamüldə, artıq müasir təkamüldə, biz deyəndə ki, sistematik vahidlər necə götürülür? Hər hansı bir canlının yerini burada yerləşdirərkən nələr nəzərə alınır? Tabi biz demirik ki, Linney kimi morfoloji xüsusiyyətlər və yaxud da Lamarck kimi onu böldü pillələrə, siniflərə. Biz deyirik ki, hər hansı bir canlını yerini müəyyən etmək üçün mütləq onun qohumluq əlaqələri nəzərə alınır. Onun müxtəlif yaşlarda xüsusiyyətləri nəzərə alınır və bir də onda olan xromosom yığımını mütləq, yəni genetik kriterini əsas götürüb onun yerini müəyyənləşdirmək olur. Hətta Darwin özü, yadınıza salsanız Darwin'in səyahətini, o virokları, bir-bitdən quşlara da deyirlər bunlara, Galapagos arxipelagında müşahidə eləyəndə və aydınlaşdırıb ki, onların hamısının əcdadı materikdən gəlib, amma qida forması, yaşadığı mühit onların dimdiklərinin formasını dəyişməyə bir növ şərait yaradıb. Yəni, onlarda üç cins müəyyən olunur. O üç cinsin dimdik formaları müxtəlifdir. Növlərə məxsus hətta növlərinin dimdikləri müxtəlifdir. Yəni, orada tutucu dimdik var, ovan dimdik var və parçalayan dimdik var. Deməli, mühit bunların dəyişməsinə imkan yaradıb. Və bu da artıq bizə deyir ki,
təkamül baş verib, bu dəlillər təkamülü ispat edir. Bax, uşaqlar, sizin dərsiniz bugün bu qədərdir və burada biz ancaq və ancaq bizim həmişə xatırladığımız bir məsələni yadımızdan çıxartmamalıyıq. Sağ olun, növbəti dərsimizə qədər. Salam, dəyərli şagirdlər. Bugün biz sizinlə karbidrogenlərin, alifatik karbidrogenlərin, yəni açıq zəncirli karbidrogenlərin yeni bir sinifi ilə alkinlər, yəni və yaxud da trivial adla desək, asetilen sırası karbidrogenləri ilə tanış olacağıq. Bugün biz onların demək homoloji sırasını, qrafik formullarını, molekulların fəza quruluşunu, izomerliyi və adlandırılması mövzularını öyrənəcəyik. Əvvəlcə görək, asetilen sırası karbidrogenləri nəyə deyilir? Beynəlxalq nomenklatura ilə əsasən bunları adlandıranda karbon atomları arasında 1-3 qat rabitəsi olan açıq zəncirli karbidrogenlərə asetilen sırası və yaxud da ki, alkinlər deyilir. Alkinlərin ümumi formulu gördüyünüz kimi CN H2N-2 ilə ifadə olunur. Bundan əvvəlki sinifdə də, DN karbidrogenlərində də ümumi formul belə idi uşaqlar. Sadəcə onlardan bunların fərqi odur ki, hər ikisi oxşarlıqları var ki, hər ikisi açıq zəncirə malikdirlər, yəni alifatikdirlər, hər ikisində pi rabitəsi var, hər ikisi doymamışdır, ancaq onlarda 2-2 qat rabitədir. Yəni, burada isə 1-3 qat rabitədir. Əsas fərqləri budur. İndi bunların ilk nümayəndələri ilə tanış olaq və burada 1-3 qat rabitənin olması üçün bunlarda ilk nümayəndə ikinci karbon atomundan, yəni etanı əgər şəkilçisini dəyişdirsək, etindən başlayır. Və burada etenin trivial adı asetilendir və indiyə nə qədər də o öz adını qoruyub saxlamışdır. İndi də bəzən etini asetilen kimi adlandırırlar. İlk nümayəndəsi demək 2 karbon, 2 hidrogen etin, 3-cü nümayəndə isə propin, 4-cü nümayəndə butin, 5-ci nümayəndə isə pentindir. Fikir verirsiniz uşaqlar, bunların da adlandıranda digər karbidrogenlərdə olduğu kimi şəkilçi fərqi var. Doymuş karbidrogenlərdə an şəkilçisinin əvəzinə İn şəkilçisi əlavə etməklə bunların adlandırmaq olar. İndi isə keçək, asetilen sırası karbidrogenlərdə hibridləşmədən danışaq, onların molekullarının fəza quruluşunu öyrənək, rabitələrdə görək rabitənin uzunluğu necədir, pi rabitələr necə əmələ gəlir, bunları geniş və ətraflı öyrənək. Bildiyiniz kimi, asetilen sırası karbidrogenlərdə dedik 1-3 qat rabitə var. Və 8-ci sinif kursundan bilirsiniz ki, 3 karbon atomları 2-2 qat rabitə ilə və yaxud da 1-3 qat rabitə ilə birləşən zaman sp hibridləşmə vəziyyətində olur. Demək, karbonun sıra nömrəsi uşaqlar 6-dır və 1-cidə 2, 2-cidə 4 elektronu var. Bu 1s2 daxili təbəqəsidir. 2s2 və 2p2-dir. Karbon bu vəziyyətdə yox, həyəcanlanmış vəziyyətdə reaksiya daxil olanda, bax, buradakı S-in biri həyəcanlanır, keçir P-yə və 3 dənə P-də tək elektron olur. Və hibridləşmə zamanı 1S, 1 dənə P orbitalları, gördüyünüz kimi hibridləşmənin də artıq nə olduğunu bilirsiniz, müxtəlif formalı, müxtəlif enerjili, müxtəlif ölçülü orbitalların eyni formalı, eyni ölçülü, eyni enerjili orbitallara çevrilməsidir. Və bu vaxtda 2 dənə SP hibrid orbitalı əmələ gəlir. Və onlar da fəzada bir-birini 180 dərəcəli bucaq altında örtərək birləşirlər və karbon bu vəziyyətdə artıq kimyəvi rabitəyə hazır olur. Və beləliklə, 2 karbon atomu, demək, asetilenini göstərsək, 2 karbon atomu arasında sigma rabitə, demək, SP-SP hibrid orbitalların örtülməsi nəticəsində yaranır. Onların 2 dənə hibridləşməmiş hərəsinin P bulutları var və onlar isə yanlardan örtülərək pi rabitələrini əmələ gətirirlər. Demək, asetilenin digər sigma rabitələri isə SP
S bulutlarının örtülməsi nəticəsində hidrogenlə örtülüb və bu şəkildə əmələ gəlir. Demək, asetilenin fəza quruluşunda pi rabitələrinin müstəvilərini və sigma rabitələrinin müstəvilərini görürsüz. Görürsüz, karbon atomlar arasında sigma rabitə və hidrogenlə karbon arasında olan sigma rabitələr. Bunlar isə sigma rabitəsində perpendikulyar yerləşmiş pi rabitələridir. Asetilen sırası karbidrogenlərində, demək, 3 qat rabitə ilə birləşmiş karbon atomları arasında 2 pi rabitəsi olur. Bu asetilenin qrafik formuludur. O isə asetilenin elektron formuludur. Nöqtələr vasitəsilə rabitələr göstərilib və valent elektronları göstərilib. Bu isə mil kürəcik modelidir. Burada 3 bir-birinə paralel xətlər asetilenində olan 3 qat rabitəni göstərir. Mavi kürəciklər karbon atomunu, qırmızı kürəciklər isə hidrogen atomunu əks elətdirir. Bu isə asetilen molekulunun kürəcik modelidir uşaqlar, gördüyünüz kimi. Burada isə digər nümayəndəsi, məsələn, propini göstərilmişdir. Propində, burada bunu göstərməkdə əsas məqsədim odur ki, uşaqlar, karbon atomları 3 qat rabitə ilə birləşmiş karbon atomları yalnız SP hibridləşmə vəziyyətində olur. Yerdə qalan karbon atomları isə asetilin sırası karbidrogenlərində SP, yəni bir qat rabitə ilə birləşmiş karbon atomları SP3 hibridləşmə vəziyyətində olur. Və burada da propində görürsüz, karbon atomları bunlar 3 qat rabitə ilə birləşmiş SP, bu isə SP3 hibridləşmə halındadır. Və bu propinin molekulunun qrafik formuludur. Bu isə propinin molekulunun mil kürəcik modelidir. Və burada desələr ki, SP hibridləşmə vəziyyətində olan karbon atomları hansıdır? Siz 3 paralel xətlə birləşmiş mavi kürəcikləri göstərəcəksiniz. İndi isə keçək asetilen sırası karbidrogenlərin adlandırılması. Digər karbidrogenlərdə olduğu kimi bunlarda da trivial, səmərəli və beynəlxalq adlandırmadan istifadə olunur. Trivial adı dedik ki, asetilendədir, qalıb oyun deyənəcən qoruyub adını saxlayıb. Digərləri isə səmərəli və nomenklatura əsasən adlandırılır. Gəlin baxaq alkinlərin səmərəli adlandırılmasına. Bu səmərəli adlandırılmada bunlara asetilenin törəməsi kimi baxılır. Yəni, 3 qat rabitə ilə birləşmiş karbon atomu asetilen kimi götürülür və bu karbona birləşmiş radikalların adı deyilir və axırda asetilen sözü deyilir. Məsələn, burada görürsünüz metil asetilen. Burada isə demək, səmərəli adlandırma 3-cü nümayədədən başlayır. 3-cü nümayədədə bunu göstərmək olar. Etil asetilen radikalın adı deyilir. 3 qat rabitə buradan ayrılır və radikal seçilir etil asetilen. Əgər burada iki müxtəlif demək olar ki, əgər eyni də ola bilər, müxtəlif də ola bilər, radikalla əvəz olunursa, 3 qat rabitə ilə birləşmiş karbon atomundakı hidrogenlər. Məsələn, eyni olanda di, tri və tetra sözlərindən istifadə olunur. Burada demək 2 dənə metil radikal ilə əvəz olunub. Di demək metil asetilen adını demək olar. Burada isə görürsünüz bir tərəfi etil radikalı, bir tərəfi isə metil radikalı ilə əvəz olunub. Burada isə buna adlandırmaq olar. Metil, etil sadədən mürəkkəbə doğru mütləq radikalların adı deyilməlidir. Asetilen. Beynəlxalq nomenklaturada bunları adlandırmaq üçün birinci an şəkilçisi, yəni alkanlarda olan an şəkilçisi atılır, in şəkilçisi əlavə edilir. Birinci nümayəndəsi asetilendə və ikinci nümayəndəsi propində 2-3 qat rabitənin yerinin fərqi yoxdur. Və ancaq burada an şəkilçisini in şəkilçisinə əlavə edirik, deyirik etin və yaxud da propin. Üçüncü nümayəndə olan butindən baxsaq, butində karbon atomlarının sayı 4 olduğuna görə 3 qat rabitənin vəziyyətinin fərqi var. Əgər 3 qat rabitə birinci karbon atomlarında olarsa, biz ona butin 1, ikinci karbon atomları arasında olarsa butin 2 deyərək adlandıracağıq. İndi isə keçək şaxəli quruluşlu alkinlərin adlandırılması. Uşaqlar, bütün karbidrogenlərdə şaxəli quruluşlu, yəni alifatik açıq zəncirli karbidrogenlərdə istər doymuş, istər doymamış adlandırılmasında oxşarlıq çoxdur. Yəni burada da biz bundan əvvəlki demək dərslərimizdə görürdüz adlandırmada, baxırdız bundan əvvəlki siniflərdə də. Demək biz əsas məsələ 3 qat rabitənin burada baxın, 3 qat rabitənin olduğu uzun zəncir seçilir. Əsas məsələ 3 qat rabitə daxil olan zəncirin seçilməsidir. Sonra
üç qat rabitə yaxın olan tərəfdən nömrələnmə aparılır. Ve gördüğünüz kimi mən burada 1, 2, 3, 4, 5 bu cür nömrələmi aparmışam. Ve eğer şaxədə radikallar sadə, mürəkkəb indi baxacaq, sadədirsə elə bir dənədirsə deyəcəyik. 4 metil uzun zəncirin adı, şəkilçi və üç qat rabitənin yeri. 4 metil pentin 2. Burada isə belə bir quruluş verilib. Gördüyünüz kimi bu uzun zənciri belə də seçmək olar, belə də seçmək olar, belə də seçmək olar. Amma biz bir qayda, əsas qaydamız nədir? Uzun zəncirə mütləq üç qat rabitə daxil olmalıdır. Nömrələmə, bax bu hissədən, baxın uşaqlar, baba buradan belə gəlir. Çünki buradan belə gidəndə uzun zəncir olmur. Çünki ondan da uzun zəncir, bax bu tərəfdə, burada 4 olur, burada isə 6. Ona görə biz 3 qat rabitənin daxil olan ən uzun zənciri seçirik. 3 qat rabitə yaxın olan tərəfdən nömrəliyirik, fikir verirsiniz. Və burada radikallar ikisi də eyni məsafə olduğuna görə və 3 qat rabitənin yerinin fərqi olduğuna görə biz buradan başlayırıq. Və onda deyirik ki, bu maddənin adı olur. Demək, radikalların yerinə baxın. 3, 4, dimetil, demək dimetil, 3, 4, dimetil, 3 qat rabitə bir də yerləşir. Uzun zəncirin adı, yəni uzun zəncirdə 6 karbon atomu olduğuna görə heksan an şəkilçisi inlən əvəz olunur və 3 qat rabitənin yeri qeyd olunur. Və beləliklə maddənin adı olur 3, 4, dimetil, heksin 1. İndi isə uşaqlar, keçirik izomerliyə. Adlandırmada bir şeyi unutmayın ki, əgər bundan əvvəlki adlandırmada da, əgər 3 qat rabitə mərkəzdə olarsa, eyni məsafədə olarsa və radikallarda eyni məsafədə olarsa, yenə burada kiçikdən böyüyə, radikalların sadədən böyüyə olması nəzərə alınmalıdır və sadə radikal olan tərəfdən nömrələnmə aparılmalıdır. Yəni, dediyimiz kimi, hər ikisində, bütün siniflərdə bu adlandırmada oxşarlıq var. İndi isə izomerliyə baxaq. Bunlarda da bir çox izomerliyin bir çox növünə rast gəlinir. Karbon zəncirinin quruluşuna görə, üç qat rabitənin vəziyyətinə görə, sonra siniflər arası izomerlik, yəni ümumi formula görə və optiki izomerliyə bunlarda rast gəlinir. İndi baxaq əvvəlcə karbon zəncirinin quruluşuna görə. Bax, bu demək şaxəsiz quruluşdur, yəni pentin 1-dir. Bunlarda 5-ci nümayəndədən başlayır, demək zəncirin quruluşuna görə. Burada isə artıq şaxələnmə baş verir, karbonun biri şaxa şəklində olur və 3 metil butin 1-ə çevrilir. Bu karbon zəncirinin quruluşuna görə idi. 3 qat rabitənin vəziyyətinə görə isə biz dedik ki, bunlarda başlayacaq 3-cü nümayəndəsindən, yəni butindən başlayacaq. Butində demək, 3 qat rabitə əgər 1-ci karbonla olarsa, butin 1, 2-ci karbon atomları arasında olarsa, butin 2 deyəcəyik. Siniflər arası izomerliyə gəldikdə, bunlarda 3-cü nümayəndədən siniflər arası izomerlik başlayır. Bu da propin və propadeni misal göstərmək olar. Bunlarda da yenə kəmiyyət və keyfiyyət tərkib eynidir. Sadəcə birində 3 qat rabitə, birində isə 2-2 qat rabitə var. Ümumiyyətlə, alkinlər, yəni asetilin sırası karbidrogenləri, diyen karbidrogenləri ilə siniflər arası izomerlik təşkil edirlər. İndi isə uşaqlar optiki izomerliyə baxaq. Optiki izomerlik alkinlərdə heksindən başlayır. Heksində gördüyünüz kimi burada asimmetrik karbon atomu var. Asimmetrik karbon atomu da 4 müxtəlif radikalla birləşmiş karbon atomudur ki, birində metil radikalı, birində hidrogen, birində asetil, birində isə etil radikalı demək birləşdiyinə görə bu asimmetrik karbon atomu adlanır və o bu cür yəni maddələr optiki izomerlik əmələ gətirir. İndi isə uşaqlar, biz öyrəndiklərimizi yoxlayaq, görək necə tətbiq edə bilirik. Kitabınızda belə bir çalışma verilib. Molekulunun fəza quruluşu xətti və tetrahidrik formada olan molekulları göstərir. Burada molekullar verilib, demək A, B, C, D. Burada asetilen verilib, sonra B-də karbon qazı verilib, C-də metan qazı verilib, D-də isə su verilib. 8-ci sinifdən artıq biz bunu bilirik ki,
SP hibridləşmə vəziyyətində olan karbon atomları, ümumiyyətlə SP vəziyyətində olan bulutlar, SP hibridləşmə vəziyyətində olan bulutlar xətti quruluşa malikdir. Və bundan əvvəl dərs izah edəndə mən sizə göstərdim ki, asetilin xətti quruluşa malikdir və 180 dərəcəli bucaq altında onlar bir-birini örtür, hibridləşmiş bulutlar. Demək, burada A xətti quruluşa malik olan molekuldur. Sonra gəlirik B-yə, karbon qazında. Onu da keçən dəfəki dərslərimizdə də və 8-ci sinif kursundan da bilirsiniz ki, karbon qazındakı karbon atomu 2-2 qat rabitə ilə demək olduğuna görə o da SP hibridləşmə vəziyyətindədir. Və o da xətti quruluşa malikdir və B-ni də biz bura yazırıq. Sonra burada metan və metan qazı və suyu görürük. Metan qazı burada karbon atomu SP 3 hibridləşmə halındadır. O da tetraedr formasındadır. Məsələn biz onu çəksək, bir neçə dəfə biz bunu çəkmişik, göstərmişik. Bax bu vəziyyətdə, yəni 4 dənə hibrid buludu, SP buludları bax bu şəkildə bir-birlərini örtürlər. Və hidrogen atomları isə burada birləşir. Bu isə bucaq quruluşuna malikdir. 109 dərəcə 28 dəqiqədir. Və ona görə də, yəni metan qazını da tetraedrik olan yerə yazırıq. Yəni C-ni də bura yazırıq. Suda da eyni qayda ilə oksigen də bax SP 3 hibridləşmə halında olur və sadəcə orada bucaq bu metan qazına nisbətən biraz kiçilir, çünki orada oksigenin 2 dənə qoşalaşmış elektronu var və o bulutları sıxır. O da bucaq quruluşuna malikdir. Demək, D-ni də bura yazırıq. Növbəti tapşırıqda isə adlandırılmasına uyğun bir tapşırıqdır. Verilmiş birləşməni beynəlxalq nomenklatura ilə adlandırın və doymamış alifatik karbidrogenlərin adlandırılmasının ümumi cəhətlərini müəyyən edin. Bizə bir 3 dənə maddə verilib. Biz gəlin onları əvvəlcə adlandıraq və sonra onlar arasındakı ümumi cəhətləri müəyyən edək. Burada gördüyünüz kimi 2 qat rabitə olan, demək, eten sırası karbidrogenlərin nümayəndəsidir bu. Uzun zənciri seçirik. Uşaqlar, 2 qat rabitə daxil olan uzun zəncir. Bizdə 2 qat rabitə bu tərəfdən yaxındır. Demək, biz bunu seçəcəyik. 1, 2, 3, 4, 5, 6. Nömrələdik. Və 2 qat rabitə yaxın olan tərəfdən nömrələdik. 2 qat rabitə daxil olan uzun zənciri seçdik. Və burada indi adlandırmağa başlayırıq. Demək, deyəcəyik, radikal neçəncidədir uşaqlar? 4-cü karbon atomdadır. 4, metil, çünki metil radikalıdır. Və uzun zəncir heksandır. Heksen şəkilçisi, N şəkilçisi artırırıq. Heksen və nəhayət 2 qat rabitənin yerini deyəcəyik. 2. Demək, 4 metil, heksen 2. İndi isə keçək ikinciyə. İkincidə 2-2 qat rabitə var. Bu, deyən karbidrogenlərin nümayəndəsidir. Və 2 qat rabitə yaxın olan tərəfdən nömrələnmə aparırıq və əsas zəncirə seçəndə mütləq 2 qat rabitələrin ikisi də əsas zəncirə düşməlidir. Əgər biz bu tərəfdən nömrələmə aparsaq, səhv etmiş olarıq. Çünki 2 qat rabitənin biri uzun zəncirə daxil olmur. Ona görə də hər ikisi daxil olan zənciri seçib nömrələyirik. Və onda bizim maddənin adı olur. Demək, 2 etil radikalın adıdır və yerini dedik. Sonra uzun zəncirin adı 5 dənə karbon atomu olduğuna görə pentan şəkilçisini DN-dən əvəz edirik. Pentadien və sonra nəhayət 2 qat rabitələrin yerini. Demək, 1, 3. Pentadien, 1, 3. 2, etil, pentadien, 1, 3. Sonra keçək bu maddəni adlandıraq. Bu maddədə isə 1, 3 qat rabitə verilib. Yenə əsas zənciri, 3 qat rabitə daxil olan əsas zənciri seçirik. Burada biz belə də seçim edə bilərik, bu cür də seçim edə bilərik. Baxırıq, 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4,
5-6 fərq eləmir. Ona görə də biz uzun zəncir seçəndə iki qat rabitənin yaxın olduğu tərəfdən aparacağıq. İki qat rabitə hər iki tərəfdən eyni olduğuna görə şaxələnmə yaxın olan tərəfdən aparırıq. 1, 2, 3, 4, 5, 6. Və indi bunu adlandıraq. Burada demək, radikalın yeri 2 metil və sonra uzun zəncirin adı heksin şəkilçisini əvəz edirik. Heksin və üç qat rabitənin yeri 3. Demək, 2 metil, heksin 3. Və beləliklə, biz bu maddələri beynəlxalq nomenklaturaya əsasən adlandırdıq. Və bunlarda alifatik karbohidrogenlərdə adlandırmanın, yəni doymamış alifatik karbohidrogenlərdə adlandırmanın ümumi xüsusiyyətləri ondan ibarət uşaqlar. Fikir verdiniz, biz hər üç maddəni adlandırarkən mütləq iki qat və ya üç qat rabitələrin daxil olduğu ən uzun zənciri seçirik və ən önəmlisi budur ki, bu iki qat və üç qat rabitələri daxil olan ən uzun zəncir seçilsin və iki qat rabitə, üç qat rabitə yaxın olan tərəfdən nömrələnmə aparırıq. Bax, bu bunların ümumi cəhətləridir. Beləliklə, uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ümidvaram ki, bugünkü dərsi başa düşdünüz. Və bugünkü gündə mənim sizə tövsiyəm özünüzü və ətrafınızdakıları virusdan qorumaqdır. Sağ olun, gələn dərslərə qədər. Hello, dear 10th graders. I welcome all of you in our today's lesson. In our previous lesson, we had a listening comprehension task, and we spoke about what we should do to raise our awareness. Today, we'll continue talking over this topic. So the topic of our today's lesson, Go Green, Win Green, Part 2. Dear students, at the beginning, let's check how well you remember the new vocabulary, how well you can use them in your speech and you pronounce them. Okay, our first word is aquifer. Aquifer, a layer of soil or rock that can absorb and hold water. Let's continue. Available. Available, it means that you can get, you can find. For example, when you call someone, the subscriber is unavailable, you can hear, okay? And available, it means you can get, you can find, you can take it, you can use it. Then, contaminate. Contaminate, it means to pollute, to make something dirty by adding a dangerous substance that carries disease. Deplete. Deplete, reduce something by a large amount so that there is not enough left. Then, durable, likely to last for a long time without breaking and getting weaker. Finite, having a definite limit or fixed size. Groundwater. Groundwater is water beneath the earth's surface that supplies wells and springs. Invest. When you put your money in property, when you buy property, when you buy any shares in a company and you hope to get a profit. Reforestation. Reforestation, it means replanting. The restoration of a forest that had been reduced by fire or by cutting trees. Strain. This word is multi-semantic. It can be used in different meanings. Pressure on somebody or something because they have too much to do or to manage or to abuse or to violate. Sustainable. Sustainable means involving the use of natural resources and energy in a way that doesn't harm the environment. Tide, wave, flow, stream. Tide can be high, tide can be low. Utilize, make use of. Your mother can use the left out. She utilizes, for example, if you have eaten sour cream or you have drunk milk and you have left out, you don't throw, you utilize, okay? Well, dear students, now let's speak about our Mother Earth, our problems. As you know, that the world has a definite amount of natural resources, some of which are already completed. And the usage of natural resources, the
Population growth has strained our finite resources, and due to this, fewer natural resources are available. What should we do to protect our environment? If we want to leave our children with a standard of living that we have enjoyed today, we must protect the foundation of the standard of living. And what should we do to protect our Mother Earth, to protect our environment, to make it clean and preserve it for coming generations? Many threats for our natural resources are coming from the things that we throw every day. Household batteries, electronics contain a lot of dangerous chemicals that pollute our groundwater, that contaminate everything from the soil in which our food grows, and eventually come out of aquifer and come to our tap water. The things that we throw every day could be recycled, can reduce energy, water, and our natural resources. And we have to use this important rule. Reuse, reduce, recycle, we know these rules. And today we'll learn about what we should replace. Okay, as you know that, what we can reuse. We reuse our old things. If you have old things, old clothes that you don't need, old toys, don't throw them. Give other people, okay, these students. Or recycle. We can recycle things. We can make new things out of old ones. We can recycle newspaper, glass, can, plastics, and reduce. We can reduce cutting down trees. We can reduce the usage of electricity, okay? Well, and replace. What is replace? You can substitute the things which are not used for a long time, the things that are durable, okay? For example, when you go shopping, instead of plastic bags, you can take with you firm bags or you can take baskets. And let's speak about the paper production. You know that the paper production process is very harmful because this process releases very harmful substances into the atmosphere. About 650,000 tons of paper are recycled every day. Unfortunately, 500,000 of tons of paper are thrown because these tons of paper are not introduced to paper recycle service. And by recycling paper, we can save our Mother Earth. You know that deforestation can lead to a lot of problems. As a result of deforestation, a lot of species of animals lose their habitats and they are disappearing. Deforestation also leads to soil erosion and it leads to decrease in the supply of groundwater. And by recycling paper, we can help our environment. We can keep our environment clean. And by recycling glass, we save a lot of energy. By recycling plastic bags, again, we make our environment clean. By recycling organics, we can produce compost that is equally good for agriculture and for our gardens. By recycling metals such as aluminium, iron, and copper, we can save a lot of energy. Dear students, now I would like to present you a short video about how glass is recycled. The smashing story of recycled glass. Glass is an incredibly useful material because it can be recycled endlessly. Good news when you think over approximately 22,000 tons of it was recycled in Devon in 2008-2009. But how? To start with, glass containers are collected, either from curbside boxes, bags, bins, or from recycling banks. The glass is then taken to a recycling depot in your area. In most parts of Devon, the sorting and separating of materials takes place at the curbside. All the glass is then delivered to a reprocessing company. Here, the glass is screened so contaminants like corks or metal lids can be removed. The glass is then crushed and sent to a company to be manufactured into new bottles or jars. Where this crushed glass, known as cullet, is sent very much depends on its colour.
Clear glass tends to stay within the UK, so it can be made into new jars or bottles, say for jam or whiskey. Green glass and brown glass is generally sent to countries such as France or Spain, where beer and wine is produced. Once the colour arrives at the glass factory, it is mixed with raw materials to begin the transformation into glass. These materials include sand, otherwise known as silicate, sodium carbonate and calcium carbonate. They are then melted down in a furnace exceeding temperatures of 1000 degrees Fahrenheit. The glass produced is then moulded or mechanically blown into new shapes. The new containers are then sold to various companies to be packaged and put on the market as products that we know and love to begin the cycle again. A small proportion of our crushed glass, whether green, clear or brown, can be recycled into aggregate for building purposes. Some roads in Devon have been built or repaired using aggregate made from our recycled glass. Well, let's continue. We have exercise number 2 on page 122. We have to read the sentences and fill in the gaps with the words from the box. Which words we have? A. Recycle bin, B. Recycle, C. Wildlife, D. Destroy, E. Disturb, F. Damage, G. Environment, H. Glass, I. Instead of, J. Pollute, K. Reduce, L. Reuse, M. Throw, and Draw. Well, let's get started. Let's do together. Take care of the what, dear children? Of our environment. Always throw garbage into a recycle bin. Well, then you can see the gap, newspapers, again gap, and plastic bottles and metal cans. So we'll say recycle newspapers, glass and plastic bottles and metal cans. Recycling helps to what? To reduce pollution. Sentence 4. Don't throw away things if you can. If you can, use them or reuse them. Don't throw away things if you can reuse them. Well, sentence 5. Don't, you can see the gap, water. Don't pollute water. Don't throw garbage into the pond. Sentence 6. Dear children, you see never the gap. Or paint on the trees. So we'll say, never draw or paint on the trees. It will, again, a gap and them. It will destroy them. Don't destroy trees. Sentence 7, plant flowers. You can see a gap, picking them. Plant flowers instead of picking them. Sentence 8, don't, you can see the gap, animals or, again, a gap, their homes. Don't disturb animals or damage their homes. Create new and safe places for wildlife. Okay, dear children, I think these are rules for you. We must stop water pollution, air pollution, and we must go green and win green. On April 22nd, people all around the world celebrate the Earth Day. On this day, people clean rivers, they clean seas, lakes, parks, they collect all rubbish, all garbage, they collect, for example, paper, they collect cans or plastic bags and introduce them into recycle service. And we also celebrate this day on the 5th of June. Dear children, we should take care of our Mother Earth because it gives us shelter. It gives us food that we have on the table, the clothes that we wear. It gives us medicine, everything for our daily need, for our daily use. It gives us cool, fresh air, the sunshine gives us everything. So let's take care of our Mother Earth. And this is your assignment, exercise number 3, page 135. Write a paragraph on the following statements. We are in the charge of our planet. Who should be in charge of the Earth? How can we help the Earth? And who can help the Earth? That is all for today, my dear students. And in the end, I would like to remind you one more time about the
necessity of keeping our Mother Earth clean. If we create clean environment, we'll be healthy, dear children. Everything begins from this. First of all, we should create clean environment, and we should recycle, reuse, reduce, and replace. These are most important things of making our planet a better place to live. Thank you very much for your attention. Till the next time, I'm telling you goodbye. See you next time. Salam değerli onuncular, her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz Azerbaycan'ın fiziki coğrafi vilayetleri, Böyük Kafkas vilayeti ve Kürd Ağrısı Çökelliği vilayetiyle bağlı olacak. Bu ders sayesinde siz Azerbaycan'da təbii komponentlerin karşılıklı əlaqəsindən yaranan ərazi bölgelerini kompleks səciyyələndirməyi bacaracaksınız. Bugünkü günümüzün əsas sualı nədən ibarətdir? Azerbaycan ərazisində aparılmış fiziki coğrafi rayonlaşdırmanın məzmununu necə izah etmək olar? İlk öncə biz Azerbaycan ərazisində fiziki coğrafi rayonlaşdırmanın aparılmasına təsir edən amilləri bir-bir səciyyələndirməliyik. Və Azerbaycanda bildiyimiz kimi, ərazilərin müxtəlifliyi, relyef şəraiti, iqlim şəraitinin müxtəlifliyi ərazidə fərqli təbii ərazi komplekslərinin yaranmasına səbəb olmuşdur. Və bu baxımdan ərazinin fiziki coğrafi rayonlaşdırılmasında da müəyyən amillər var ki, onları nəzərə almaq ən vacib şərtdir. İlk öncə ərazinin geomorfoloji xüsusiyyətləri nəzərə alınmalıdır, yəni ərazinin relyef xüsusiyyətləri. Təbii ki, relyef ərazidə təbii komplekslərin formalaşmasında birbaşa rol oynayan əsas amillərdən biridir. Eyni zamanda ərazinin geoloji xüsusiyyətləri, yəni ərazinin geoloji inkişafı qədim dövrlərdən bu günə qədər ərazidə formalaşmış relyef formalarının yaranma səbəbləri, eyni zamanda orada olan suxurlar, həmin suxurlara uyğun faydalı qazıntı ehtiyatları ərazinin geoloji xüsusiyyətlərini səciyyələndirir ki, bu da fiziki coğrafi rayonlaşmada əsas faktorlardan biridir. Eyni zamanda ərazinin landşaft xüsusiyyətləri də mühüm rol oynayır. Biz əgər bu məsələlərə kompleks yanaşsaq, bilirik ki, landşaftlar özündə komponentlərin qarşılıqlı əlaqəsini əks etdirən təbii ərazi komplekslərdir. Və təbii ki, həm geoloji, həm geomorfoloji, eyni zamanda iqlim xüsusiyyətləri və ərazinin hidroloji xüsusiyyətlərini biz kompleks şəkildə araşdırsaq, təbii ki, bu da landşaft xüsusiyyətlərinin formalaşmasına təsir edən əsas amillərdəndir ki, bu da fiziki coğrafi rayonlaşmada nəzərə alınan əsas amillərdəndir. Təbii ki, fiziki coğrafi rayonlaşmada həm də iqlim xüsusiyyətləri də rol oynayır. Çünki ərazidə fərqli iqlim qurşaqlarının, fərqli iqlim tiplərinin formalaşması həmin ərazinin təbii komplekslərinə birbaşa təsir göstərir. Orada yaranan bitki örtüyü və heyvanat aləminin yayılmasında mühüm rol oynayır. Bu da fiziki coğrafi rayonlaşmada əsas indikator göstəricilərdəndir. Və biz Azərbaycan ərazisində fiziki coğrafi rayonlaşmanın aparılmasında hansı taksonomik vahidlərdən istifadə olunub və hansı ərazilər hansı fiziki coğrafi bölgüdə ayrılmışdır? Gəlin biz sizinlə bərabər onu təhlil edək. Azərbaycan ərazisini Müseyev Müseyev və Budaq Budaqov fiziki coğrafi rayonlar olaraq müxtəlif istiqamətlərdə taksonomik vahidlərə ayrılır. Taksonomik vahidlər oxşar xüsusiyyətlərinə görə ayrılan ərazilərə görə müəyyən olunur və biz Azərbaycan ərazisini fiziki coğrafi baxımından, təbii ki burada iqtisadi, inzibati və siyasi bölgədən söhbət getmir, fiziki coğrafi baxımından Azərbaycanı ölkələrə, ölkələri vilayətlərə, vilayətləri yarım vilayətlərə, yarım vilayətlər daxilində, eyni zamanda vilayətlər daxilində isə fiziki coğrafi rayonlara ayıracağıq. Və Azərbaycan ərazisində iki ölkə mövcuddur. Siz bunu slaydda da görürsünüz. Qafqaz ölkəsi və Ön Asiya ölkəsi. Qafqaz ölkəsinə aid olan fiziki coğrafi vilayətlərə Böyük Qafqaz, Kiçik Qafqaz, Kür Dağrası Çökəkliyi, Lənkəran vilayətləri aiddir. Ön Asiya ölkəsinə isə Orta Araz vilayəti aiddir. Və bunların içərisində Lənkəran və Orta Araz vilayətlərinin daxilində yarım vilayət bölgüsü aparılmamışdır. Böyük Qafqaz, Kiçik Qafqaz və Kür Dağrası Çökəkliyi vilayətlərində yarım vilayət bölgüləri aparılmışdır. Və daha sonra biz rayon bölgülərinə diqqət eləsək, həmin vilayətlər daxilində
ve yarım vilayetler dahilinde fiziki coğrafi rayonlar ayrılır. Mesela biz Böyük Qafqaz fiziki coğrafi vilayetine nəzər yetirsək, onun tərkibində Samur Dəvəçi, Qonaqkənd, Zaqatala, Lahıç, eyni zamanda Şamaxı ve Qobustan Abşeron fiziki coğrafi rayonlarının olduğunu müşahidə edə bilərik. Kiçik Qafqaz fiziki coğrafi vilayetində isə Gəncə, Dağlı, Qarabağ, Vulkanik Yayla ve Həkəri fiziki coğrafi rayonları ayrılır. Kür Dağrası Çökəkliyi vilayetinin tərkibində Qanı Xəyriçay, Ceyrançöl, Acınohur, Qazax, Qarabağ, Küdürü, Şirvan, Arazboy ve Kür Araz fiziki coğrafi rayonları ayrılır. Lənkəran vilayeti daxilində Lənkəran Ovalı ve Talış Dağları fiziki coğrafi rayonları, Orta Araz vilayeti daxilində isə Şərur Ordubad ve Günnüt Qapıcıq fiziki coğrafi rayonları ayrılır. Ve biz bunları Azərbaycanın fiziki coğrafi rayonlaşma xəritəsində də müşahidə edə bilərik. Gəlin həmin xəritəni də bir nəzərdən keçirək sizinlə bərabər və gördüyünüz xəritə Azərbaycan ərazisinin fiziki coğrafi rayonlaşma bölgüsünü göstərir. Və fərqli rənglərlə göstərilmiş sahələr, vilayətlər, qırıq-qırıq xətlərlə ayrılmış sahələr isə fiziki coğrafi rayonları ifadə edir. Böyük Qafqaz fiziki coğrafi vilayətinə əsasən Samur Dəvəçi, Qonaqkənd, Zaqatala, Lahıç, Şamaxı və Abşeron Qobustan fiziki coğrafi rayonları aiddir. Kiçik Qafqaz fiziki coğrafi vilayeti daxilində isə Gəncə, Yuxarı Qarabağ və ya da Qarabağ dağları fiziki coğrafi rayonları, eyni zamanda Vulkanik Yayla və Həkəri fiziki coğrafi rayonları ayrılır. Kür Çökəkliyi fiziki coğrafi vilayetinin daxilində Qanıq Əyriçay, Acınohur Ceyrançöl, eyni zamanda Qazax Qarabağ, Arazboyu, Kür Araz, eyni zamanda Küdürü Şirvan fiziki coğrafi rayonları ayrılır. Naxçıvan fiziki coğrafi vilayetinin daxilində və yaxud da Orta Araz fiziki coğrafi vilayeti daxilində dağlıq hissəni əhatə edən Günnüt Qapıcıq və düzənlik hissəni əhatə edən Şərur Ordubad fiziki coğrafi rayonları ayrılır. Lənkəran fiziki coğrafi vilayeti daxilində isə Talış və Lənkəran fiziki coğrafi rayonları ayrılır. Dəyərli şagirdlər, biz Azərbaycan ərazisinin fiziki coğrafi bölgüləri ilə yanaşı, eyni zamanda inzibati ərazi bölgüsünün olduğunu da bilirik. Və həmin bölgülərin üst-üstə verilməsindən ibarət olan sualları biz daha aydın bilmək üçün həmin xəritənin üzərinə, fiziki coğrafi rayonlar üzərinə, təbii ki, inzibati ərazi bölgüsünü də qoymaqla həmin suallara cavab verməyi bacarmalıyıq. Və bu tip sintez olunmuş suallar sizin daha çox təfəkkürünüzün inkişafına daha önəmli töhfələr verə bilər. Və biz Azərbaycan ərazisində fiziki coğrafi bölgü üzərində inzibati ərazi bölgüsünü burada müşahidə edirik. Yerləşdirsək, həmin xəritəni burada biz üst-üstə qoysaq, hansı ərazilərdə, hansı fiziki coğrafi rayonların, yəni inzibati ərazilər daxilində hansı fiziki coğrafi rayonların olduğunu müşahidə edə bilərik. Və bu tip suallar əsasən ərazisində bir neçə fiziki coğrafi rayon olan inzibati rayonları müəyyən edin. Ərazisində yalnız bir fiziki coğrafi rayon olan inzibati rayonları müəyyən edin tipli sualları həll etmək məqsədi ilə siz bu cür uyğunlaşmanı müəyyən etməyi bacarmalısınız. İndi isə gəlin Azərbaycanın fiziki coğrafi vilayətlərindən Böyük Qafqaz fiziki coğrafi vilayəti haqqında məlumat verək. Və biz ərazinin ümumi fiziki coğrafi səciyyəsini vermək istəyiriksə, təbii ki, orada nəzərə alacaq bir sıra amillər var. Bayaq qeyd etdi ki, fiziki coğrafi rayonların bölgüsündə əsasən hansı amillər nəzərə alınır? Eyni zamanda biz o amillər üzrə ərazinin istər müxtəlif xəritələri üzərində vizual təhlilini verməyi bacarmalıyıq. Və biz burada fiziki xəritə üzərində əsasən bu təhlili verəcəyik və əsas nəzərə alınan komponentlər birincisi ərazinin geomorfoloji xüsusiyyətidir, relief xüsusiyyətləridir. Biz reliefinə baxanda görürük ki, ərazidə Böyük Qafqaz dağları, Baş Qafqaz silsiləsi, Yan silsilə və ona bitişik bir sıra silsilələr bu ərazidə əsas relief struktur vahidləridir. Eyni zamanda Xəzərboyu düzənliklər Abşeron Qobustan ərazinin reliefinin əsas göstəriciləridir. Ərazinin mütləq yüksəkliyinin ən hündür olduğu məntəqə Bazar düzü zirvəsi hesab olunur 4466 metr. Ən alçaq hissə isə Xəzərboyu düzənliklərdə -27 metrə uyğun gələn dəniz səviyyəsindən aşağı ərazilər ərazinin mütləq minimum reliefinə görə ərazilərdir. Eyni zamanda biz ərazinin relief göstəricilərində dağların, silsilələrin istiqamətlərini də müəyyən eləyə bilərik. Həmçinin biz ərazinin relief göstəricilərində ərazidə formalaşmış
relief vahidlerini, esasen hansı silsileler ve aynı zamanda o silsilelerin sahesinde formalaşmış endogen ve eksogen relief formalarını da qeyd edə bilərik. Təbii ki, reliefin formalaşmasında geoloji quruluşun da mühüm rolu var və biz Böyük Qafqaz fiziki coğrafi vilayeti daxilində əsasən mezozoy yaşlı və kaynozoy yaşlı çöküntülərin daha geniş yayıldığını müşahidə edə bilərik. Mezozoy yaşlı çöküntülər əsasən ərazinin hündür sahələrində, kaynozoy dövrünün biz burada Yura təbaşir dövrü çöküntülərini, eyni zamanda biz Qobustan Afşeron ərazisində kaynozoyun neogen dövrü çöküntülərini müşahidə edə bilərik. Eyni zamanda Samur Dəvəçi Ovalığı Afşeron yarımadasında həmçinin biz 4-cü dövr çöküntülərini daha dəqiq müşahidə edə bilərik. Və həmin ərazilərdə də xüsusilə Samur Dəvəçi Ovalığında 4-cü dövrün əsasən biz dağlara tərəf olan hissələrdə, yəni Samur Dəvəçi Ovalığının qərbində biz çay çöküntülərini, şərqində isə dəniz çöküntülərini müşahidə edə bilərik. Böyük Qafqaz vilayətinin ikinci əsas xüsusiyyətlərindən biri də ərazinin iqlim xüsusiyyətləridir və biz ərazidə müxtəlif tip iqlimlərin yayılmasını Azərbaycanın iqlimi mövzusunda təhlil etmişdik. Və burada biz əsasən ərazinin fiziki coğrafi bölgüsü, yəni taksonomik vahidlər üzrə bölgüsündə bütün indiyə qədər keçdiyimiz iqlim, hidroloji xüsusiyyətlər, çay şəbəkəsinin sıxlığının burada çox olduğunu təbii ki bilirik. Yəni bunları bir yerdə sintez edərək hansı ərazilərdə, hansı təbii xüsusiyyətlərin formalaşmasını təhlil etməliyik. Və bununla bağlı dərslikdə təbii ki sizə müəyyən tapşırıqlar təqdim olunmuşdur. O tapşırıqlar sizin həm araşdırma, həm tədqiqat qabiliyyətlərinizin, eyni zamanda tətbiq etmə qabiliyyətlərinizin daha da yaxşı formalaşmasına imkan yaradacaq. Və biz ümumi səciyyəni, yəni istər geoloji, istər geomorfoloji, istər iqlim xüsusiyyətlərini, həmçinin biz 9-cu sinifdə landşaft xüsusiyyətlərini də ərazilər üzrə keçdikdə biz orada qeyd etmişdik ki, Böyük Qafqaz dağlarında Azərbaycanda formalaşmış bütün landşaft tiplərinə demək olar ki, rast gəlinir. Və dağlarda şaquli landşaftların paylanmasında biz bu bölgünün daha aydın olduğunu müşahidə edə bilərik. Düzən ərazilərində, yarım səhralardan başlamış, yüksək dağlıq ərazilərdə nival qayalıq landşaftlara kimi bütün landşaft tipləri burada formalaşmışdır. Və eyni ilə biz eyni fiziki coğrafi xüsusiyyətlər üzərində Kür çökəkliyi vilayətini də sizinlə bərabər təhlil edə bilərik. Kür çökəkliyi vilayəti reliefinə görə əsasən düzənlik sahələrdən ibarətdir və həmin ərazilərdə xüsusilə biz bilirik 4-cü dövrün əsasən çöküntüləri yayılmışdır. Eyni zamanda biz Ceyrançöl alçaq dağlıq sahəsində neogen dövrü çöküntülərinə də rast gələ bilərik. Ərazinin reliefi çökəklik olsa da, lakin bu çökək strukturlar daxilində qabarıq relief formalarına da rast gəlmək mümkündür. Belə ərazilərə biz Daşüz silsiləsini, Xocaçən silsiləsini, Bozdağ silsiləsini, Palantükən silsiləsini, xüsusilə də burada Cənub hissəri Qara Məryəm tirəsini bu ərazilərə nümunə olaraq çəkə bilərik. Və bu sahələrin reliefinin nisbətən hamar olması təbii ki, mənimsəməsinə, ərazinin təsərrüfatı istifadəsinə də böyük imkanlar yaradır. Ərazinin biz geoloji quruluşuna nəzər yetirsək, bilirik ki, 4-cü dövr çöküntüləri daha geniş yayılmışdır, bayaq qeyd etdik bunu və eyni zamanda burada həm çay çöküntüləri, həm dəniz çöküntülərinə rast gəlinir. Əsasən, dağlara yaxın hissələrdə, xüsusilə Gəncə-Qazax düzü, Qarabağ düzünün əhatə edən Qazax-Qarabağ fiziki coğrafi rayonunda, Arazboyu fiziki coğrafi rayonunda, eyni zamanda Qanıq-Əyriçay fiziki coğrafi rayonunda və Küdrü-Şirvan fiziki coğrafi rayonunun şimal hissələrində xüsusilə biz əsasən çay çöküntülərinin formalaşdığını müşahidə edə bilərik. Qalan ərazilərdə, xüsusilə Kür-Araz fiziki coğrafi rayonu daxilində isə biz dəniz çöküntülərinin olduğunu bilirik. Və burada dəniz çöküntülərinin olması, həmin suxurların tərkibində duz mineralının olması şoranlaşmaya səbəb olur ki, bunun da qarşısını almaq üçün müəyyən hidrotexniki qurğular yaradılmışdır və orada müəyyən melorasiya tədbirləri icra olunur. Və eyni zamanda biz ərazinin iqlim xüsusiyyətlərinə də nəzər yetirsək, görərik ki, ərazi düzən olması ilə bərabər coğrafi
enlik zonallı qanuna uyğunluğu burada özünü göstərir və ərazi əsasən quraq sahələrdir. Subtropik iqlim qurşağına uyğun gəlir. Quraq iqlim şəraiti burada yarım səhra quruçöl iqlim tipinin formalaşmasına səbəb olmuşdur. Lakin yarım səhra quruçöl iqlim tipi böyük sahələri əhatə etsə də burada qanıq əriçay çökəkliyində mülayim isti iqlimin xüsusilə qışı quraq keçən mülayim isti iqlimin yayılmasını biz əvvəlki dərslərimizdə öyrənmişdik. Eyni zamanda ərazinin landşaflarına da nəzər yetirsək, ərazinin landşafları əsasən düzənlik landşaflardır, yarım səhra landşaflarıdır, quru çöl landşaflardır. Eyni zamanda qanıq əriçay çökəkliyində düzən çəmən meşə landşaflarının olmasını biz müşahidə edə bilərik və həmçinin biz kür boyu bəzi ərazilərdə, xüsusilə göllərin sahillərində bataqlıq çəmən landşaflarına da rast gələ bilərik. Həmçinin tuqay meşəlikləri bilirik ki, kür boyu xüsusilə biz burada Qarayazı qorğunun ərazisində həmin landşafları müşahidə edə bilərik. Hidroloji xüsusiyyətlərinə isə nəzər yetirsək, bilirik ki, bu ərazilər əsasən düzənlik və quraq sahələr olduğuna görə burada çayların formalaşma prosesi demək olar ki, getmir. Ərazidən müxtəlif çayların keçməsini, xüsusilə Kür və Araz çayları onların qollarının olduğunu biz burada müşahidə edə bilərik. Və bu ümumi Kür dağrası çökəkliyinin fiziki coğrafi səciyyəsi idi ki, biz bu haqqında məlumat verdik. Və ərazidə olan biz təbii ki, rayonlar bölgüsünü də burada müşahidə edirik və siz yenidən dərsimizdə verilmiş tapşırıqlar əsasında öz biliklərinizi kompleks şəkildə səciyyələndirə bilərsiniz. Bugünlük dərsimiz bununla yekunlaşır. Dəyərli şagirdlər, biz sonda əsas onu vurğulamalıyıq ki, özünüzü və sağlamlığınızı qoruyun. COVID-19 virusuna qarşı şəxsi gigiyena və davranış qaydalarına mütləq riayət edin ki, sağlam olasınız və dərslərinizdə daha yaxşı, daha aktiv iştirak edə biləsiniz. Dərsimiz bu qədər. Diqqətinizə görə sağ olun. Növbəti dərsdə görüşənədək.